Paylaş. Bu olsun 100 manat, olsun takip 200 manat. Bey olsun 10 manat. Yok Allah be güzel. 99 YP 473 süni tıxacadır yolda taksi şoförüyle mübahis edirlər. Bax, bax, bax. Bir artısı dirici adam deyilsin bu yaman. Bugün zengin edin. Bunlar oyun çıxardı bir onun ortasında. Çınar, havazıda qəza şəraiti yaradı. Həm avtomobilət vasitəsində qəza törətmişdir. 473. Bak, polis istikamette hareket ediyor.